Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər. Bugünləri mən sizə sınağın izahını vermək istəyirəm. Gəlin bir yerdə baxaq, nə qədər çatdıra bilsək bir 10 sual baxaq. Növbəti videomuzda siz sınağın davamını izah edərik. Pristav Əhmədi yanına çağırdı. Bu müəllifin sözləridir. Müəllifin sözləri. Daha sonra Cahandar Ağa kimdir? Bu artıq vasitəsiz nitq gedir. Deyə amiranə səsə soruşdu. Bu artıq müəllifin sözləri olacaq. Deməli, M, V sual, M sxeminə uyğun gələcək. Şəkili Şirvanlı, Qarabağlı. Bunlar isimdir. Bütün vətənim ismin qarşısında gəlir sifətdir. Bütün bağlayan feylin qarşısında gəlir zərfdir. İnsanlığı yüksəldən an-ən feyli sifətdir. Ətrafın söz toplayıb tərkib yaradıb. Tərkib yaratdığına görə, gəlin baxaq, adamların ülvi düşüncələri onların iradələridir. Nə? İnsanlığı yüksəldən. Mübtədası var. Mübtədası olduğuna görə bunu ikinci dərəcəli üzv kimi götürə bilmərik. Ən müstəqil cümlə üzvü yerində işlənib, yəni mübtəda yerində. Düzdür. Feili sifət tərkibidir. Düzdür. Hərəkəti izah edir. Xeyr. Xitab kimi işlənib. Xeyr. Xitab müraciət bildirir. Tərkibində cingilti samit işləməyib. Taktika sözünə baxsanız, mən sadəcə sürəti izah eləmək istəyirəm ki, vaxtımız çox qalsın digər suallara baxmağa. Tərkibində cingilti samit işləməyib. Taktika sözündə baxın, hamısı kard. Kər cingilti samit yanaşı işlənib. Savatdır. Ümumiyyətcə, fonetik təhlillə bağlı sualları işləyəndə mütləq tələffüzə baxmaq lazımdır. Səsin sayı hərfin sayından artıqdır. Şərait. Y-ü əlavə olunur. Yazışı, deyilişi arasında 3 fərqli məqam var. Qətiyyətlə. Bir yığının biri düşür. Ləni də nən kimi tələffüz edirik. Olacaq qətiyyətlə. Deməli, bizdə heç birinə aid olmayan qaldı. Qirayət xana. Ümumiyyətcə, qirayətdir, şücayətdir, qənaətdir. Bu kimi sözləri tələffüz edəndə biz onlara y samitini əlavə etmirik. Hansı sözlər yazılsa ismi birləşmə alınır. Ümumiyyətcə, söz birləşməsinin aslı və ya daha doğrusu əsas tərəfinə baxaraq, biz onun ismi ya feylin birləşmə olduğunu müəyyən edə bilirik. Əsas tərəfinə baxırıq. Əgər əsas tərəfi isim, sifət, sayı, əvəzlik, zərflə ifadə edilibsə, ismi birləşmə olur. Bax, birincidə durmaq feyli birləşmədir, ikidə feyli birləşmə yaradır, üçdə olmaq feyildir, yerdə birinci oturanlar feyildir. Sənə lazım deyil axı feyil, düzdür, sənə digər nitq hissələri lazımdır. Ona görə düzgün cavabımız D variantı olacaq. Sakit okuyan, sakit körpə. Aslı tərəfi subyekt olan feyli bağlama tərkibi. Ərizəsi oxunanda şəxs lazımdır. Meşə giləv meyvələrini toplamaq bizdə nə istəyir? Feili bağlama tərkibini istəyir. Sonra səhər qayıdarkən mavi dəniz işləyə-işləyə təhsil alanlar və mavi dəniz dalğalandıqca. Bizdə nə istəyir? Bizdə istəyir ki, aslı tərəfi subyekt olan feili bağlama. Oxun, B variantını silirik. Ümumiyyətcə bu getdi. Təhsil alanlar getdi. Səhər qayıdarkən olmaz. Mavi dəniz dalğalandıqca bir də ki, ərizəsi oxunanda. Oxunanda bizdən artıq subyekt istəyirsə, biz düzgün olaraq götürə bilərik dəniz dalğalandıqca. Çünki dalğalananın dəniz olduğunu görə bilirik. 7-ci sualda istəyir ki, hansı nümunədə işarələnmiş isimlər lüğətdə necə əks olmalıdır? Biz bilirik ki, lüğətdə sözlər başlanğıc formada əks olunur. Qiblə, qibləgah, səcdə, səcdəgah. Yəni, kök leksik şəkilçi formasında əks olunmalıdır və lüğətlərdə mütləq tələffüz göstərərkən bu şəkildə olmalıdır. Yəni, bizim B variantı olacaq. Feillər məsdər formasında, isimlər digər sözlərsə başlanğıc formasında olmalıdır. Vüqar oxudu birləşməsinə virgül əlavə olunsa nə olar? Cümlənin quruluşu dəyişməz. Onsuz da sadə olar. Vüqardan sonra biz virgül əlavə eləsə, vüqar sözü xitab olar. Cümlə üzvlərinin sayı artar mı? Bəli, artar. Və yaxud da azalar mı? Baxaq. Oxudu. Gəlin baxaq. Kim oxudu? Vüqar. Mübtədə oldu. Amma mən burada vüqardan sonra virgül işarəsini qoysam, vüqar sözü burada artıq xitab olacaq. Vüqar oxudu. Artıq burada vüqar xitab olacaq cümlə üzvünə görə təhlil edilməyəcək və istər-istəməz həm cümlə üzvlərinin sayında, həm də sintaktik təhlil sxemində dəyişiklik baş verəcək. Ona görə bizim düzgün cavabımız A variantı olacaq. Torpaqlarımızı azad görmək bizim arzumuzdur. Bizdən istəyir ki, cümlənin qrammatik mənası torpaqlarımız isimdir, arzumuz isimdir, əvəzlik. Azad, azad görmək. Burada feilin qarşısında gəlir. Feilin qarşısında gəldiyinə görə biz onu zərf götürərik, yoxsa sifət.
hərəkətin tərzini bildirdiyinə görə zərf olacaq. Dil ismindən yaranır. Din, dindir, məsəl üçün. Din, dinmək olmaz. Eyni kökü söz yaratmaq üçün bizə din, din ismini istəyirik bizdən, üzr istəyirəm. Dindar və yaxud da dinsiz götürə bilərik, birə deyi götürə bilərik. Çünki bilirsiniz ki, eyni köklü sözlərin yaranması üçün mütləq sözlər arasında məna əlaqəsi olmalıdır. Köklər eyni nitqisəsinə aid olmalıdır və düzəltmə olmalıdır. Eyni sözün müxtəlif formaları deyəndə isə artıq qramatik şəkilçidən söhbət gedir. Din ismini hansı qramatik şəkilçiləri artıraraq? A-nı, bir də C-ni. Ona görə bizdə deməli din ismindən yaranan eyni sözü kökə dində, məsəl üçün, və yaxud da dinə, birə biz götürərik A-nı, kiyə, A-nı, C-ni, birə götürərik B-ni və yeri. Dialoglardan birində söz cümlə nida ilə ifadə olunub, bəli, yəni rahat şəkildə nidanı görə bilirik. İzahı davam edəcəyik, hələ ki bu qədər. Növbəti videolarda görüşmək ümidi ilə növbəti sınaqda bunun ardını dinləyəcəyik.